səhiyyədə sizcə rüşvət varmı? Qardaş, rüşvət var deyəndə ki, mən yəni onu biraz çəkinləm sözümüzü davamlamağa. Yəni özünüz bilirsiniz ki, zamanə necədir. Yəni nəyə görə çəkinirsiniz? Hansı hallar? Yəni özünüz bilirsiniz də indi hamı qorxur danışmağa. Bəli. Vəziyyət çünki bu gün elədir də. Yəni cavab verə bilməyəsiniz. Xeyr, mən yəni cavabım odur. Baxınız, xeyr olsun. Sağ olun. Sizcə səhiyyədə rüşvət varmı? Xeyr. Səhiyyədə rüşvət yoxdur. Kim deyir, özü üçün deyir. Havalı. Bəs olunmu ki, sizin yaxınlarınızdan səhiyyə tərəfindən ziyanlıq görsün, hər hansısa bir səhv diaqnozun qoyulması halları baş versin, belə hallar baş verinmi? Səhv diaqnozu həkim elə qoyamaz. Ona görə ki, həkim oxuyub, ali təhsildir. Gedirlər molluya göstərirlər, sonra gəlirlər həkimin yanına. Yox, ona təhsildir, məktəb oxuyublar. Həkimdən artıq var. Var, bəli. Bəs olunmu ki, sizin yaxınlarınız səhiyyə tərəfindən yanlış diaqnoz qoyulsun, zərər çəkəsiniz? Yanlış diaqnoz deyəndə mən yoldaşım səhiyyədə işləyirdi. Hüzurlə əlaqədar, yəni hüzur düşdü. Dillər sıx məzuniyyəti biz sizi qaytarırıq. O qaytarırıq, bu qaytarırıq. Neçə dəfə icra hakimiyyətində gedmişik, məşğulluğa göndərir. Yəni ki, məşğulluğa gedir, deyirlər ki, bu cür xadiməçilik iştahı gəlməyib, amma yanlışlığa yol verirlər. Görürsən ki, səndən nəyəsə umurlar. Bax, belə bir müsibət gəlir. Bir neçə ildir, bəlkə bir 10 ilə yaxın mənə yoldaşım işləyirdi, indi bir dəqiqə işə götürmürdü. 50 körpəmiz də var, baxmırlar. Yoxdur, indi bir dəqiqə heç kimə baxmır. Heç kimin gününə ağlamır. Səhiyyə bax, belədir, bax, belə işlər görür. Deyirəm, şərəfsiz insandır. Sizcə Azərbaycan səhiyyəsində rüşvət varmı? O deyə bilmək. Mən rüşvət görməmişəm səhiyyədə. Səhiyyə bax, səhiyyə deyil. İndi hər mən adam gedirsən qulluğunda dururlar ondan sonra. İndi özün hörmət eləyirsən bir mat, para mat eləmirsən, heç kəs səndən bu tələb eləmir. Keçmişə baxanda yaxşıdır. Son zamanlar demək olar ki, yaxşıdır. Bu yaxınlarda sığorta keçirəcək. Tibbi sığorta. Tibbi sığorta keçirəcək. Və bunların da yaxşı olmasının səbəbi odur ki, hörmətli prezidentimiz həmişə məmurlara tapşırır ki, rüşvət varlığı aradan qalxızın, ondan sonra ki, korrupsiyanın rüşvət varlığı, sonra vətəndaşlar yaxşı qulluğu xidmət edir. Ona görə də görünür ki, yerlərdə də tibbi sığorta da biraz nəticə çıxardı. Mən şəxsən razıyam, rüşvət hətta görməmişəm. Hətta mən özümün görmə qabiliyyətimdə problemi vardı. Mən prezident aparatına məktub yazmışdım, hörmətli prezidentimizə. Cavab gəldi baş həkimə ki, bəs bir məktub da mənə gəldi ki, Nəhmədə Qubalı Mirzəyəlovunun müayinə və müalicəsi tapşırılır. Orada da müayinə edirlər, dəva dərman verirlər, amma başqa müalicəyə ehtiyacı olmadı əməliyyata. Lazım ona dəva dərman verirlər. Da bunun altı nə olacaq ki? Bəs siz səhiyyəyə müraciət etdiniz ki, mən xəstəliyim var da, düzümü ki, səhiyyəsi. Bəs niyə görə onlar yardım eləmədi ki, siz cənab prezidentə? Əməliyyət pullandı, ona görə mən diagnostikada getdim. Burada da dedilər 305 arası əməliyyat üçün pul lazımdır gözə. Ona görə müraciət elədim. Cavab da gəlmişdi. Sonra məsləhət oldu həkimlər ki, ehtiyac yoxdur eləmək. Elə söndü olsa belə görəcəksən. Sonra məsləhət gördülər ki, ehtiyac olmadı. Məsləhət görə ki, əməliyyat eləsələr də artıq görməsələr bu qədər olacaq. Amma birinci əməliyyat olmaq imkanınızın olduğunu qeyd etmişdilər də, yəni. Yox, birinci əməliyyat imkanı olanda mənim pulum olmadı. Sonra da müraciət etdim, məktub gəlincə artıq gec oldu, dedilər ki, əməliyyat eləmək olmazdı.